إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم انفعنا بما علمتنا وعلمنا ما ينفعنا وَزِدْنَا عِلْمًا Allah da meclisi bereketli eylesin. Ve Allah da bizi öz dininde sabit eylesin. Allah da bize faydalı, menfaatli ilim versin. Deməli, ad ve sifatlar tövhidinde kalmışıq. Allah'ın adlarından Er-Rahman, Er-Rahim. İki ad, Er-Rahman ve Er-Rahim. Ya bu iki ad, hansı ki uca adlardandır Kur'an'da. Çox zikr olunur və ikisinin də yəni kök olaraq rəhmət sözündən gəlib. Və Allah təala buyurur Taha surəsi 5-ci ayədə Er-Rahmanu alal arş istəva. Rəhman ərşə istiva etdi, ərşə ucaldı, ərşə yüksəldi. Furqan surəsi 59-cu ayədə buyurur Thumma istəva alal arş. Sonra ərşə istiva etdi Er-Rahman. Meryem suresi 45. ayda buyurur. İnni yahafu en yemesseke azabun minar rahman. Yani İbrahim peygamber atasına deyir, hitap edir ki, ben korkuram ki Rahman olan Allah'tan sana azap toxunar. Nebe suresinde Rabbis semavati vel ardı ve ma beynehuma rahmani. Göylerin, yerin ve arasında olanların Rabbi olan Rahman Allah. Benim için Rahman suresinde Er-Rahman allemel Kur'an. Rahman o Allah ki Rahman olan Allah ki Kur'an'ı öğretti. Rahim adı ise Kur'an'da ya qeydlə gelir. Misal üçün Ahzab suresi 43. ayda ve kana bil müminin rahime. Müminlere karşı rahimlidir. Qeydləndir. Yani ümumi olmadı. Veyahut da Rahman adıyla naşı gəlir. Dedi ki Fatiha suresində və həmçin Bismillahirrahmanirrahim veyahut da başka bir adla yanaşı gəlir. Necə ki Quranda gəlir. El-Azizirrahim El-Ghafururrahim El-Berrurrahim Et-Tevvabur-Rahim. Deməli, Rahim adı, Er-Rahim adı ya qeydlə gəlir, müminlərə rəhimli və yaxud da başqa adla, hər hansı bir adla yanaşı və ya Rəhman adı ilə yanaşı. Və bu iki adın da dəyəri, şəni böyükdür, əzəmətlidir. Bu iki adla Allah təala Ummul Qur'an olan Fatihəni bu iki adla başlamışdır. Və həmçinin Allah Teala bu iki adı nazil etdiyi hidayət və beyanın ünvanı etmişdir. Və bu iki adla Allahın Peyğəmbəri Süleyman məktubunu bu iki adla başlayır. Necə ki, padşaha, qadına məktub göndərəndə qadın deyir ki, İnnəhu min Süleyman. Həqiqətən bu məktub Süleymandandır. Və innəhu bismillahirrahmanirrahim və o Rəhman və Rəhim olan Allahın adı iladır. Və Cəbrail mələk Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gələrdi. Hər bir surənin əvvəlində başlanğıcında bu adlarla. Və Quranda bir neçə yerdə yanaşı zikr olunmuşdur bu adlar. Və hər birisi də Hər iki ad Allah Teala'nın sifəti olan rəhmət sifətinə dəlalət edir. Rəhmət sifətinin isbatını bildirir. Və ikisinin yanaşı gəlməsi və həmçinin bildirir ki, bu vəsf, yəni rəhmət sifəti, rəhmət vəsfini bildirir və bu vəsfin izi, təsiri və onun əlaqəli olduğu şeylər bildirir. Məsələn, Rəhman adı mənası odur ki,
Ellezî errahmetu vasfuhu. Rahman, errahmen, yani vesfi, sıfati rahmet olan Allah'ı bildirir. Errahim, manası odur ki, errahimu li'ibadihi, kullarına rahmeden. Ona göre Allah da buyurur Tövbe suresinde, ve kâne bil mu'minin rahime, müminlere karşı rahimlidir. İnnehu bihim raufur rahim. Ayetin o, onlara karşı şefkatli, rahimli, merhametlidir. Lakin Kur'an'da gelmeyip ki Allah da desin ki Er-Rahman bi ibadihi, yani kullarına karşı Rahmandır. Veyahut da müminlere Rahmandır. Kur'an'da önce gelip Rahim'dir. Rahman sözü, Rahman adı fe'len vazındadır. Ve bu da kamil, sabit bir sıfatı bildirir. Fe'len vazında teger neyi bildirir? Sabittir, kamildir, Allah'tan ayrılmaz bir sıfatdir. Rahman adı. Fe'len vazında teger. Yani Allah Teala'nın sıfatidir rahmet. Rahim ise Er-Rahim adı rahm olunana tesirinin keşmesini bildirir. Yani Allah Teala fiiliyle rahm edir. Yani Rahman ne bildirir? Rahmet sıfatı Allah'tan ayrılmaz kamil sıfatlardandır. Sabit sıfatlardandır. Er-Rahim ise Allah Teala'nın rahm edene rahm etmesini bildirir, fiilini bildirir. Yani rahm olunana tesirini bildirir. Ve bu iki ad rahmetin kamilliğini bildirir. Hansı ki bu da Allah Teala'nın sıfatlarındandır ve Allah'ın rahmetinin genişliğini bildirir. Bütün alemde, ister uca alem, ister aşağı alem, göylerde ve yerde ne varsa, bütün aleme fayda menfaatin hasıl olması, sevimli şeylerin, insanlara sevindirici şeylerin gelmesi, bütün hayırların gelmesi Allah Teala'nın rahmetinin izidir. Allah'ın rahmetindendir. Ve hemçinin onlardan hoşa gelmez şeylerin def olunması, cezaların, belaların, korkulu şeylerin, tehlikeli şeylerin ve hemçinin zararlı şeylerin def olunması Allah Teala'nın rahmetinin izindendir. Çünkü yaxşılıqları, xeyirlər veren yalnız Allah'tır. Pis şeyler def eden yalnız Allah'tır. Ve Allah Teala Erhamur Rahimindir. Yani rahimlerin en rahimlisidir. Ve Allah'ın rahmeti gazabını üstelemiştir. Gazabına galip gelmiştir. Ve Allah Teala'nın rahmeti mehlukatında ele zahir olup ki hiç kes inkar edebilmez. Allah'ın rahmeti göğüleri ve yeri doldurmuştur. Allah'ın rahmeti kalplere dolmuştur. Hatta mehlukat birbirlerine Allah Teala'nın bu rahmeti sayende rahmedir. Hansı ki Allah da bu rahmeti mehlukat arasında yaymıştır. Ve onların kalbine yerleştirmiştir Allah da bu rahmeti. Hatta hayvanlar, o hayvan ki vahşi, yırtıcı hayvan olsa da bile hiç fayda da umursan, hayvanlar birbirlerine rahmedirler. Evladına rahmedir. Hayvan öz balasına rahmedir. Ve onların rahmilemesi birbirlerine herkes müşahid edir. Ve bu da Allah Teala'nın rahmetinin genişliği sebebiyledir. Ve hemçin Allah Teala'nın rahmeti Allah'ın emirlerinde de ortaya çıkır. Allah'ın şeriatinde Allah'ın rahmeti üze çıkır. Gözle ve besiretle de görsenir. Yani Allah'ın emirleri nedir? Rahmettir. İnsanlar bunu gözle de görür ve hemçin besiretle de. Ağıl sahipleri bunu itiraf edir. Allah'ın şeriatı, Allah'ın emirleri nurdur. Rahmettir ve hidayettir. Allah Teala bu şeriatı koymuştur rahmetle. Yani rahmeti ahatidir şeriat.
Ve bu şeriat insanları en uca rahmete aparır, keramete aparır, saadet ve hoşbəxtliğe. Allah'la şeriatte asanlaştırıcı şeyler etmiştir. İnsanlara yüngülleştirici şeyler. Ve Allah'la bu şeriatte meşakkat ve sıkıntıları götürmüştür. Hansı ki bu da en büyük delildir ki Allah'tan rahmetinin genişliğine, sehavetinin, kereminin genişliğine. Ve Allah'ın qadağanları da hamısı rahmettir. Allah da bir şey qadağan edibse, haram buyurubsa rahmettir. Çünkü bu qadağanlarla dinler korunur. İnsanların dini korunur. Ağılları korunur. Bu qadağanlarla namus, şeref, ləyaqətləri korunur. Bu qadağanlarla bədənlər korunur. Ve bu haramlar ve qadağanlarla əxlaqlar korunur. Ve bir de mal, mülk korunur. Şer ve zararlardan. Ve kıyamet günü olduqda ise Allah da öz rahmetini, lütfünü, ihsanını, yaxşılığını xüsusi olarak müminlere ve elçilere, resullara edecektir. Allah da kıyamet günü iman getirenlere ikram edecek, onları affetmekle, onların günahlarını bağışlamakla ve onların günahlarından keçmekle, hansı ki bunu heç bir dil vəsf edə bilməz ki, Allah da qiyamət günü necə əff edəcək, necə onlara günahlarını təmizləyəcək. Və heç bir fikir də bunu təsəvvür edə bilməz. Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, İnna lillahi mi'ətə rahmetin, ənzələ minhə rahmetən vahidətən beynəl cinni vəl insi vəl bəhəymi vəl həvami. Həqiqətən Allah Teala'ya məxsusdur 100 rəhmət. 100 rəhmət var Allah'ın. Ondan bir rəhmətini nazil etmişdir cinlər, insanlar, heyvanlar və həşəratlar arasına. Bununla bir-birlərinə nəvaziş göstərirlər. Bir-birlərinə rəhm edirlər. Hətta vəhşi heyvan balasına rəhm edir. Və Allah Teala 99 rəhmətini saxlamışdır. O 99-u ilə qiyamət günü öz qullarına, öz bəndələrinə rəhm edəcək. Və bu elə rəhmətdir ki, heç kəsin dili bunu vəsf edə bilməz. Heç bir ağıl, fikir bunu təsəvvür edək deyə bilməz. Və Allah Teala, Ərhamur Rahimin olan Allah bunu öz qullarına, mömin bəndələrinə edəcəkdir. Mömin bəndələrinə bu geniş rəhmətini verəcəkdir. Araf suresinde Allah da buyurur ve rahmeti vasiat kulle şey, rahmetim her şeyi ahat etmiştir. Fese ektubuha lillezine yettequn ve yu'tuna zekate ve lillezine hum bi ayatina yu'minun. Ben o rahmetimi vacip ettim takvalı olanlara, yani emirleri yerine getirip qadağanlardan çekinilen müttakilere, o kesler ki zekatı verirler verilecek yerlere ve o kesler ki bizim ailelerimize iman getirirler. Ve ne kadar insanın itaati, Allah ve Resuluna itaati ne kadar büyük olarsa, bir o kadar da o insanın Allah'ın rahmetinden payı çok olar. Ne kadar insan itaati, Allah ve Resuluna bağlılığı çok olarsa, ne kadar Rabbine yakın olarsa, ibadet ve itaatlerle haram ve günahlardan uzak durarak, bir o kadar da o insanın rahmetten, Allah'ın rahmetinden payı çok olar. Allah ile En'am suresinde buyuruyor 155. ayda وَهَذَا كِتَابٌ أَنْزَلْنَاهُ مُبَارَكٌ. Bizim bu nazil ettiğimiz kitap mübarektir. فَاتَّبِعُوهُ. Ona tabi olun. وَاتَّقُوا. Ve takvalı olun. Emirleri yerine getirip qadağanlardan uzak durun. لَعَلَّكُمْ تُرْحَمُونَ. Ki siz rahm olunasınız. Demeli insanın rahm olunması için ne lazım? Kitaba iman getirmesi, tabi olması ve takvalı olması lazımdır. Ve hepsi Nur 56'da, Nur suresi 56. ayda Allah da buyurur. Ve aqimus salate ve atuz zekate ve atiur rasule leallekum turhamun. Namazı ikame edin. Yani düzgün, doğru kılın vakti vaktinde. Zekatı verin verilecek yerlere ve peygambere itaat edin ki rahm olunasınız. Ve insan istiyse rahm olmak. Görürsən çox vaxt adam deyir ki Allah kərimdir, Allah kərimdir. Hər hansı bir günahlar edir, asiliklər edir, deyir Allah kərimdir. Allah da kərimdir, rəhimdir, amma
rəhmət yolunu tutanlar üçün. Kim ki Allah'ın rəhmət, bağışlama yolunu tutur, Allah ona qarşı rəhimlidir, onu bağışlayandır. Amma bilə-bilə israrla əzab yolunu tutan insan, günahlar və asiliklərə davam edən, haramları çeynəyən və Allah'ın əmirlərinə məhəl qoymayaraq Allah'ın qəzəb yolunu, cəza yolunu, əzab yolunu tutan insan isə Allah təalanın əzabı şiddətlidir. Və həmçinin Allah da Araf surəsində buyurur: "İnne rahmetallahi qaribun minel muhsinin." Həqiqətən Allah'ın rəhməti muhsinlərə yaxındır. Muhsinlər də kimlərdir? Yəni ibadətlərini Allah'a görülmüş kimi eləyənlər və bir də insanlara ehsanda bulunanlar, insanlara yaxşılıq edənlər. İnsanlara da ehsan, biz demişdik ki, neçə şeylə olur? 4 şeylə. İnsanlara ehsan 4 şeylə olur. Elmlə, yəni insan özündə olan faydalı elmi insanlara öyrətməklə olur. Mal, mülk nə olur? Özünün Allahla ona verdiyi malı insanların xeyrinə xərcləməklə olur. Və yaxud da dəvətə xərcləməklə olur. Allahın dini yayılsın. Üçüncüsü bədənlə olur, fiziki kömək lazım, kömək edirsən. Dördüncüsü isə hörmət nə olur? Yəni sənin hörmətin var, sənin sözün keçir kimisə yanında. Yəni hansı bir müsəlmanın işinin düzəlməsi üçün sən öz hörmətinlə ehsan edirsən. Və Allah Taala qullarına qarşı olduqca rəhimlidir. İnsanların bir-birinə rəhmətindən daha çox Allah onlara rəhimlidir. Səhih Buxarədə və Səhih Müslümdə Ömər ibn Xattabdan rivayet olan hədisdə deyir ki: "Qadimə alə Rasulillahi sallallahu əleyhi və səlləm bi səbiyin." Allah Resulü sallallahu aleyhi ve sellemə səbi gətirdilər. Səbi yəni döyüşdə götürülən qənimət malları yox, qənimət insanlar. Yəni döyüşdə kafirlərdən əsir götürülən insanlar. Fəidə imraatun minə səbiyi təbtəqi və bir də gördük ki, deyir, əsirlər içərisində bir qadın övladını axtarır. Övladını, balasını tələb edir, axtarır. İzə vacədə səbiyən fissəbiyə əxədəthu. Yəni, uşaqlardan birisini tapanda onu götürür və onu sinəsinə sıxır və ona süd verir. Yəni, qucaqlayır uşağı və süd verir. Yəni, öz övladını tapdığı zaman götürür və ona süd verir. Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki: "Ətəravuna hədihil mərətə tarihatan waladaha fi'n-nar." Nə düşünürsünüz? Bu qadın öz balasını, övladını alova, ocağa atar mı? Dedi ki: "Lə vallahi və hiyə təqdiru alə əllə tətrahəhu." Dedi ki: "Xeyr, Allah'a and olsun. O heç vaxt könüllü özü istəyə-istəyə heç vaxt alova, oda atmaz uşağını." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki: "Lallahu erhamu bi ibadihi min hadihi bi waladiha." Allah qullarına qarşı bu qadının övladına qarşı rəhmətindən daha rəhimlidir. Yəni Allah təala qullarına daha çox rəhimlidir bu qadın övladına rəhmindən. Və insanlar içərisində, ümumiyyətlə məxluqat içərisində insanlar və yaxud da məxluqat içərisində ən rəhimlisi anadır. Ya ananın övladına mərhəməti, rəhmi, buna heç bir rəhmət, mərhəmət bərabər ola bilməz. Ya insanlardan kim istəyə olsun, başqasının yazığı gəlir, rəhm edir, anaya çatmaz ki, ananın övladına olduğu rəhmət kimi. Və Allah Taala qullarına, yəni bu qadının, ananın övladına rəhmətindən daha rəhimlidir. Və bütün rəhmətlər, yəni bütün insanlar, məxluqatın rəhmi, rəhmətləri cəm olunsa hamısı Allahın rəhməti yanında heç nədir. Və bir də bu ad haqqında bir şey bilməyimiz lazımdır ki, əgər Allaha nisbət olunursa rəhmət iki növ qəsd olunur, iki növ. Ümumi rəhmət, hansı ki bu da Allah təala elmlə yanaşı zikr edir. Qafir surəsi 7-ci ayədə: "Rabbena vasi'tə kullə şeyin rəhmətən və ilmə." Ey Rəbbimiz, sən hər bir şeyi rəhmət və ilmlə əhatə etmisən.
Ve her bir şey hansı ki Allah'la ilmi ona çatıp, ilmiyle ahate edip, her bir şeye yetişip, rahmeti de hemen o şeye yetişmiştir. Çünkü Allah'la rahmeti ilimle yanaşı zikredilmiştir. Ve bu rahmet hansı ki ilimle yanaşı zikrolunan rahmet, bütün mehlukatı şamil, hatta kafirlere böyle Allah'la bu rahmetle rahmidir. Ve bu rahmet hansı ki ilimle yanaşı zikrolunur, Allah'ın ilminin çattığı her yere bu rahmetle çatır. Ve bu rahmet Allah Teala'nın bu rahmeti hususi rahmettir. Yani bu rahmet de cesed, yani beden, dünya rahmetidir. Yani Allah Teala yemek, içmek verir, libas verir, insanlara yaşamak için yer verir. Bu yani ümumi hamiyadır. Ve bir de var ki hususi rahmeti ve bu da Allah Teala yalnız mümin, iman getiren kullarına rahmetini has edir, aid edir. Ve bu da iman rahmeti, din rahmetidir. Ve buna da aittir dünyavi rahmet. Ahiret rahmetidir ki Allah Teala kullarını itaate müvaffak ederek onlara rahmedir. Bu husus rahmettir ki Allah Teala sevdiği kullarını ibadet ve itaate, özünün sevdiği, razı kaldığı işlere müvaffak etmekle onlara rahmedir. Ve Allah Teala kullarına, mümin bendelerine hayrı asanlaştırmakla rahmedir. Ve Allah Teala onları imanda, hidayette ve sırat-ı müstakimde sabit etmekle rahmedir. Ve bu Allah'ın rahmidir ki Allah Teala bizi sabit ettirdiğinde. Allah'ın rahmetidir. Allah'ın rahmetidir ki Allah Teala bizi bu sırattan kenarlaşmaya koymur. Allah sabit edir. Allah da hayrı asanlaştırır. İbadeti asanlaştırır ve ibadete, itaate müvaffak edir. Ve günah ettikte hatta Allah Teala tövbeni yada salır. Allah insanın hatirine tövbeni yada salır. İnsan hatirine yadına salır. Eğer Allah Teala insana hatırlatmasa tövbeni, kalbine salmasa insan tövbe elemez, müvaffak olmaz. Necə ki çok insanlar var ki günahlarda devam edir, tövbe elemeyi hiç yadına düşmür. Ve kıyamet günü de Allah Teala öz rahmetiyle cennete girmek ve cehennemden kurtulmak ikram edecektir. Ve bu da Allah Teala'nın halis rahmetidir. Ki Allah Teala mümin, iman getiren kullarına bu rahmetini aid edir. Ve bir de kaldı ki Er-Rahman adı, alimler diler ki Rahman adı insana koyulmur. Allah adı, Rahman adı, Halik adı insana koyulmaz. Ancak Abdan, yani Abdurrahman, Rahman'ın kulu, Abdülhalik, Halik'in yani Yaradan'ın kulu, Abdullah Allah'ın kulu, yani tek olarak kimese koyulabilmez. Ama Rahim adı ise koyulabilir. Necə ki Allah'la Peygamber sallallahu aleyhi ve sellem'i Rahim adlandırıp bil mümini Rauf Rahim, müminlere karşı şefkatli, rahimlidir. Ve Allah'tan isterim ki Allah Teala bizi öz rahmetine dahil etsin. Ve Allah Teala bize rahmetini nasip etsin. Ve Allah Teala bizi öz mümin bendeleriyle kıyamet günü heşreylesin. Ve onlarla beraber Allah Teala bizi rahmetlesin ve bizi cennete dahil etsin. Allah'la bizim halkı, milleti en doğru olana, en düzgün olana hidayet etsin. Subhaneke Allahümme ve bihamdik. Eşhedü en la ilahe illa ente. Estağfirullah.